97-ci ildən bu təsərrüfat üçün verilən torpaq bizə ayrılmışdı. Həmin bu torpaqda biz 10 il ərzində əkmişik, becərmişik və bu Çernobıl Əllər Cəmiyyətinin köməkliyi ilə bir yerdə. Axır zamanlar bu torpaqda, torpağın keyfiyyətini itirdiyinə görə biz burada otlaq sahəsi ayrılmışdı. Bu yaxınlarda bizə 2016 aprel 2019-cu ildə bizə gətirib xubça göstərdilər, sərəncam göstərdilər ki, çıxarış göstərdilər ki, həqiqətən də bu torpaq başqasına bir sahibkara verilib. Amma bizim bu məsələdən xəbərimiz olmadığına görə biz gəlib yerində torpağın özündə aydınlaşdırdıq ki, həqiqətən torpaq xubça ilə verilib başqa bir sahibkara. Bizim də tələbimiz odur ki, həmin torpaq o sahibkardan alınsın, bu cəmiyyətin torpağıdır. 97-ci ildən indiyə qədər cəmiyyətin torpağı olub. Heç kəs bura, heç kim ayaq basmayıb. Ona görə də biz xahiş edirik artıq dərəcəsi yüksək rütbəli şəxslərdən bizim bu torpağımızı bizə qaytarsın. Burada 350 nəfər Çernobıl əlili var. Onların ailələri, onların uşaqları da əlildir. Hamımızı bu torpağa gözünü tikib bunlardan istifadə edirlər. Bizə heç kim gəlib dövlət qurumu deməyib, bura boşaltmalısınız. Heç kəs iş dayandırılıb, sahibkar tərəfindən də dayandırılıb hələlik. İndi aidi qurumlar dedi ki, məhkəməyə müraciət etməli lazımdır. Məhkəməyə biz müraciət edib öz tələblərimizi, hüquqlarımızı tələb edəcək. Heç kəs bizə zorakarlıq da eləməyib, heç bir müdaxilə də göstərilməyib. Sahibkar burada idi. Bir adı var burada. Onun kopyası var sənədin burada. Ha, var. Bəli, kopyası var. Həmin sənəddə Faiq müəllimdir. Rüstəmov, Kamran Faiq oğlu. Oğlunun adına. Sənədi də var, ona kupça da verilib. Amma bizdə də sənəd var. 97-ci. Bir də ki, 97-ci ildə ver bura sənədi. Bizim də sənədimiz var. Bunu da xahiş edirəm ki, baba bu da bizim sənəd. 97-ci ildən verilən sənəd. Çernobıl Əlillər Cəmiyyətinin tək bir nəfərə yox. Burada 350 nəfər cəmiyyətin üzvü var. Bu bizə də verilib. Necə ola bilər ki, iki sənəd 22 il bu torpaq bizdə olub. Ona görə də bu keçirilən hərracdan bizim xəbərimiz olmayıb. Nə cəmiyyətin sədri, nə cəmiyyətin üzvləri, heç birinin xəbəri olmayıb. Ona görə də biz də ona görə çağırmışıq ki, xahiş edirik ki, bizim səsimizi yüksək qurumlara çatdırasınız. 1986-cı ildə Çernobıl hadisəsi baş verdiyi zaman həmin komissiyanın sədri, komissiya yaradılır, komissiyanın da sədri Heydər Əliyev oldu. O vaxtdan bu vaxta kimi, nəinki biz azərbaycanlıların bütün Çernobıl iştirakçılarının hüquqların müdafiə olunmasında Heydər Əliyevin böyük rolu oldu. 1997-ci ildə də bu yer bizə veriləndə biz də yazılı surətdə cəmiyyət adına müraciət eləmişik. Cəm də ulu öndərimiz Heydər Əliyevin sağlığında müraciət eləmişik. O da bizə köməkliyi eləyib bu yerin verilməsinə, bunun böyük rolu olub bizə. Onun davamçısı İlham Əliyev də elə hakimiyyətə gəldikdən sonra bizə yenə daha dövlət tərəfindən atalıq qayğısı göstərdi. Bu günləri iş adamı Faiqin özü üzə çıxmayıbdır. Amma ən birinci Kənan adına bir nəfər gəldi. O Kənandan bir sənət tələb elədi. Kənan heç bir sənəti üzə çıxartmadı. Getdi su nasosundan polislər götürdü. Gəldi ənin bəri üstümüzə. Polislərə də biz sənəti verəndə polislər dedi ki, bu yer sizindir. İcradan da adam gəldi, dedi yer sizindir. Bu günləri biz Çernobıl əlləri qalmışıq vətən yolunda canımızı qurban vermişik, övladlarımızın sağlamlığını itirmişik, qalmışıq qıraqda, amma Faiq əlində sənəd, hadisə bir saxta sənəddən oğlu gəlibdir ki, bu yer mənimdir. Bax, bu da onun sənətidir. Bu önləri bizə hörməsidir. Kim verib bu sənədi? Valla, iki sahəli daşınmaz əmləkdən verilibdir. Bunlar bu günləri bizə hörməsidir eləyirlərsə, elə bir ulu öndərimizin qarşısında da onlar hörməsidir eləyirlər, ruhu qarşısında hörməsidir eləyirlər. Biz prezidentdən, onun xanımından artıq dərəcədə xahiş edirik ki, bizə olan haqsızlığa son qoysun. Bu boyda hörməsidir olmaz. Biz Ermənistandan pilin düşməmişik, biz də Azərbaycan vətəndaşıyıq. Biz də vətən yolunda canımızı qoymuşuq, sağlamlığımızı itirmişik. Ona görə də aidiyyəti qurumlardan artıq dərəcədə xahiş edirik ki, bizə köməkli eləsinlər. Sağ olun. Biz burada çox əziyyətlər çəkmişik. Bugünkü gündə biz istəyirik burada bütün bu əlillər adından. Aldığımız o təqaüddən pul yığmışıq, yeri sürdürmüşük, ağaçlar əlmişik. Prezidentimizin ruhuna xatir, ruhu xoş olsun. Onun həmişə arzusu istəyir, hər bir Azərbaycan vətəndaşı bir ağac əhməlidir. Gələcək nəslin sağlamlığını qorumaq üçün. Biz də onu öz təqaüdümüzdən yığıb, aramızda bölüşdürüb, torpaq dalmışıq, onun suarmasına da. Dəcək biz orada 120-dən çox ağac əhmişdik. Gördünüz, indi orada 60 ağac qalmayıb, hamısını çağırdıblar. Hansı ki, bunlar
eləyirlər ki, burada belə şey olmayıb. Görünən ağaclardır. Hamısını biz 96-97 demişik. Bunları suvarmışıq. Əlimizlə daşıyıb su, maşını gətirib suvarmışıq. İndi də istəyirik burada əkin eləyək. Gəlib bunlar çıxdı, problemlər çıxdı ortaya. Söz-söhbət olan vaxtında indiyə kimi sənət deyəndə dedilər biz belə pul konfet kağızı verməmiş, pul verib almışıq. Biz gedib sənətimizi verəndə onlar isə heç bir sənət təqdim eləmədi. Əksinə üstümüzə ikinci bölmənin polislərini gətirdilər. Biz gedəndə ki, biz müharibə dur, bizim içimizdə, müharibə içimizdə gedir. Biz qəbiləcəm bu müharibə bizim daxilimizdə xəstəliyi biz daşıyırıq. Onlar dedi, mən sizi göndərməmişdim. Ağlınız vardı, getməyirdiniz. Hansı vətənin çağırışına biz gecə ilə yığıldıq. Lazım olan vaynkomatda da, iş yerində də, hər yerdə dövlətimizin çağırışında səs verib, heç nəyə gözümüzün qabağına qoymayıb, birbaşa dövlət rəhbərliyinin əmri ilə biz yönləndik ora, ezim olunduq ora.